Sabah komandasının Rusiyalı baş məşqçisi Murad Musayev tutduğu postu tərk edib. Bu barədə klubdan rəsmi məlumat verilib. 40 yaşlı mütəxəssis rəhbərli ilə görüş zamanı Sabahdan ayrılmaq istədiyini bildirib. Rəhbərli isə Musayevin qazandığı nailiyyətləri nəzərə alaraq onun istəyini anlayışla qarşılayıb və müsbət cavab verib. Qeyd edək ki, Murad Musayev 2021-ci ilin noyabrından Sabahın sükan arxasındaydı. Onun dövründə 2021-2022-ci illər mövsümündə çempionatda 5-ci olan komanda 2022-2023-cü illər mövsümündə isə 2-ci yeri tutaraq tarixində ilk dəfə Avrokuboklara vəsiqə qazanmışdı. Ümumilikdə bu müddət ərzində 87 maça çıxan Sabah bu görüşlərin 48-sində qələbə qazanıb, 16-sında heç-heç edib, 23 dəfə isə məğlub olub. Xatırladaq ki, Sabah son olaraq ölkə kubokunda 4-də 1 final mərhələsinin ilk maçında Qarabağa 1-7 hesabı ilə uduzub. Premier Liqada isə 20-ci turda Zirəyə qalib gələn klub hazırda 7-ci pillədə qərarlaşıb.